Respublika Prezidentinin bitkiçiliyin inkişafına dövlət dəstəyinin gücləndirilməsi ilə bağlı əlavə tədbirlər haqqında imzaladığı sərəncam əkinbiçinlə məşğul olan hər bir torpaq adamının ürəyincə olub. Belə ki, bundan sonra torpaq mülkiyyətçilərinə əkin sahəsinin hər hektarı üçün yanacaq və motor yağlarına görə 50 manat veriləcək. Bu yardım əkinçilərin qayğısını azaltmaqla yanaşı onlara ən böyük dəstək olacaq. Yeni sərəncamın əsas üstünlüklərindən biri odur ki, torpaq mülkiyyətçiləri təkrar apardıqları əkin yerləri üçün güzəşli şərtlərlə mineral gübrələr də ala biləcəklər. İldə bir dəfə biz əkin əkdiyimiz məhsula gübrələr verirdik. Təkrar əkin əkəndə o imkanımız yox idi ki, ikinci dəfə ona gübrə alaq, verək. Sağ olsun ölkə rəhbərliyi növbəti təkrar əkin üçün də gübrələrin ayrılmasına görə sərəncam verir. Bu da bizim məhsullarımızın daha da sentrlərinin yüksək olmasına böyük köməkdir. Mütəxəssislər deyir ki, təkrar əkinə görə güzəşli gübrələrin verilməsi bostan tərəvə sahələrinin genişlənməsi ilə bərabər heyvandarlıq üçün möhkəm yem bazasının yaradılmasına da ciddi təsir göstərəcək. Bu sərəncam fermerlərimizin torpağa bağlılığını biraz artıracaq. Onların torpaqdan qazanc əldə olmasına, torpaqdan daha səmərəli istifadə olmasına istiqamətlənəcək. Aran zonasında arpa əkinlərindən sonra qaradarlı əkin sahələrinin artırılmasına, soyu, sorqo, soyu, raps və digər bu kimi yem bitkilərinin artırılması üçün daha böyük həcmli torpaq sahələri əkin dövrəsinə qatılacaqdır. Mütəxəssislərin fikrincə bütün bunların hamısı nəticədə torpaq mülkiyyətçilərinin iqtisadi imkanlarının artırılmasına, ölkəmizdə kənd təsərrüfatının inkişaf etdirilməsinə imkan yaradacaq. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.